Ən son xəbərləri dinləmək üçün Global Xəbərə abunə olmağı, videoyu bəyənməyi və sonda öz fikirlərinizi bildirməyi unutmayın. Ali Baş Komandan Prezident İlham Əliyev daha bir şad xəbəri xalqımıza çatdırıb. Müzəffər Azərbaycan ordusu Zəngilanın Kollu Qışlaq, Malateşkin, Kənd Zəngilan, Gənlik, Bəlqulbəli, Qaradərə, Çöpdərə, Tatar, Diri, Əmirxanlı, Qaraqulu, Bartas, Dəlikli kəndlərini və Ağabənd qəsəbəsini işğaldan azad edib. Həmçinin Prezident İlham Əliyev onu da çatdırıb ki, Ağabənd qəsəbəsinin azad edilməsi ilə Azərbaycan və İran Respublikasının dövlət sərhədinin tam nəzarətə götürülməsi təmin olundu.